Qədim tarixə malik olan Naxçıvanın çox böyük turizm potensialı var. Son illərdə isə bu sahənin inkişafına dair ardıcıl tədbirlər həyata keçirilir və hər il daha çox insan Naxçıvana səfər edir, yurdumuzun gözəlliklərinə valeh olurlar. Dünyanın müxtəlif ölkələrindən olan insanlar asudə vaxtlarını, xoş istirahətlərini, tarixlik və müasirliyin vəhdəti olan Nəqşi Cahanda keçirirlər. Müxtəlif tur agentlikləri tərəfindən Naxçıvanın tanıdılması, təbliğ edilməsi məqsədi ilə avqustun 25-də növbəti infotur həyata keçirildi. Nəqşicahan Holding və Təbriz Mehmanxanasının birgə fəaliyyəti ilə 50 agentlik Naxçıvanla tanış olublar. Təxminən bir ay bundan əvvəl Nəqşicahan Holdingin təşkilatçılığı ilə biz Təbriz şəhərində böyük agenta şirkətləri ilə görüşümüz oldu. O agenta şirkətləri ki, onlar Türkiyə, Gürcüstan, Dubai, bizim paytaxtımız Bakı şəhərinə çoxlu sayda müsafirlər, qonaqlar göndərirlər. Bizim onlarla görüşümüz oldu. Bizə uyğun olan 50 agentanı biz Naxçıvan şəhərinə dəvət etdik. Naxçıvanı tanısınlar, Naxçıvanda yaradılan imkanları, şəraitləri görsünlər. Orada çox təriflədi və bu da təqribən bir ay sonra bu qonaqlar gördüyünüz kimi bura buyurdular, gəldilər və həqiqətən də danışdığımızın daha da gözəl, yəni biz dediyimizdən daha da gözəl olduğunu özləri də vurğuladılar. Məqsədimiz bizim odur ki, Naxçıvan turizminə bir turizmçi olaraq, bir otel müdürü olaraq Naxçıvan turizmin artırmasına kömək eləyək. Çünki çox böyük imkanlar, çox böyük şəraitlər yaradılıb. Bu, demək olar, bütün inkişaf etmiş ölkələrin, şəhərlərində olan şərait, imkan bizim şəhərimizdə var. Onun üçün biz turistləri bura cəlb etməliyik. Əlimizdən gələni biz etdik, qonaqlar da çox, yəni özünüz də bilirsiniz, neçə gün bizimlə çəkilişlərdə bir olduq, çox razı oldular. Məqsədimiz odur ki, bayaq dediyim kimi, turizmi Naxçıvanda daha da artırmaq. İnfoturun ilk günü qonaqlar Naxçıvanın təbiəti ilə tanış oldular. Turistlərin əksəriyyəti isə ilk dəfə Naxçıvana səfər edirdilər. Təəssüratları isə əlbəttə çox yüksək oldu. Xüsusən də Batabatla tanış olanlar heyranlıqlarını gizlədə bilmədilər. Mənim adım Babək, soyadım Əslani, Təbrizdən gəlmişəm. Naxçıvana mən bir 2004 ilində 2006 yılında gelmiştim. O tarihten bu tarafa Naxçıvan çok əvəzlənibdi, çok gözəlləşibdi. Yeni binalar, insanlar da çok gözəlləşib, insanlar da çok kültürləri gedib üstə. Əlbəttə kültürləri bizimlə çok yaxındı. Amma mən Batabatı görməmişdim. Bura gəldim, çox gözəl bir yerdir, çox qəşəh bir yerdir. İsmim Simin Qeybi, Ərdəbildən, İrandan və Ərdəbilin başqa ajantılarından gəlmişəm Naxçıvanı görməyə. Mənim 2000-ci barındır Naxçıvanı gəlməyə. Mən Naxçıvanın Moblubani şəhrisindən və özünün cəmaətinin rəftarını və təbiətini çox xoşlamışdım. Ona görə istədim 2000-ci barda gələm Naxçıvana. Təbiəti çox gözəldir, Batabatın təbiəti. Adam havası çox iyidir. Biz İrandan, Ərdəbil şəhərindən, gözəl Ərdəbil şəhərindən gəlmişik. Çox başqa yerdir, elə belə bir dərya yeri belə, nəcür deyərlər, nətəniz yeri belə, dağ yeri çox gözəldir, çox basəfə yerdir, yəni belə ürək istəməli yerdir.
İnşallah ki, günəcün olsun belə başqa adamları İrandan yığaq, gətirək qonaqlarımızı bura. Burada hotellərə, o birisi belə dəryaçıya, ya burada ki, dəryaçılara baxdıq, belə sular çox gözəldir, yəni belə başqa bir yerdir. İnşallah ki, həmişə burada sizin qonağınız olaq. İnsanlar da çox gözəl insandır. Elə hotellərdə də biz bugün günorta zamanı yeməkləri də gördük, çox gözəl yemək var idi. Nə bu, mən kulturizmim, ona görə yox, yeməklərlə başqa yemək idi. Batabatın gözəlliklərini izləyib onun sehrinə qapılmamaq mümkün deyil. Hələ-hələ də bu isti havada Batabat yaylağında armudu stəkanda içilən çay insanın qəlbinə bir dincliyi bəxş edir. Bu heyrətamiz mənzərələri yaşayan qonaqlar da qəlblərindən süzülən cümlələrlə, mahnılarla istirahəti daha da füsunkar etdilər. Mən girəndə Nəxçəvana biraz enerjim yox idi. Gəldim burada Batabatda, enerjini mən aldım. İndiyənə kimin enerji ala bilməmişdim, amma mən o enerjini aldım, müsbət enerjiləri aldım. Ona görə burada məcbur oldum. Ya deyəm ki, yox, öz içərimdən istədim ki, bunu oxuyan bu ayrılıq ahəngi. Mənə həmişə bu ayrılıq ahəngi çox-çox önəmli bir enerji verir. Ona görə burada mən yaxçı və şad oldum. Uznoba istirahət mərkəzində, Batabat istirahət mərkəzində, Vağbulaq istirahət mərkəzində vaxt keçirən qonaqların hər anı böyük sevinclə yadda qaldı. Mən sələm əzə edirəm sizə və tamam əzizləri ki, bu turu bərquzar ediblər ta ajanslar gəlsinlər, Naxçıvan şəhrindən aşıq olsun. Mən Ramiz Şirzadam, Təbrizdən gəlmişəm, ajansıla Spina'da. Gəlmişik burada həmkarlarımızla Naxçıvanı görək, tanış olaq ki, inşallah bundan belə turist zəminəsində sizlərlə həmkarlarımız olsun. Dər moradə turə Naxçıvan ayı həmkarlarımızı pişinat vermişdir, tur info bərqizorundur. Biz ənə təhqiqat elədik. Yaxşı, gözəl şəhərdir. Hələ əvvəlin barımız gəlmiş buraya, bala-bala dolanacaq. Səlam, bütün Naxçıvanlılara. Bura çox gözəl bir yerdir, aramışı vardı. Adamın ruhuna aramış verir və sakin bir şəhərdir. Çox gözəl bir yerdir. Mutlaqa hər kəs olsa gəlsin buranı görsün yoxundan. Çox gözəl bir yerdir, çox maraqlıdır hamısı. Çox təşəkkür edirik sizlərdən ki, bizdən bu gözəlliyə mehman navazlıq elədiniz. Bizdən İranlılardan təşəkkür edirik. Naxçıvanda turizm deyiləndə ağla gələn ilk ünvan Əsabi Kəhf ziyarətgahıdır. Dini turizm sahəsində çox böyük potensialı olan ziyarətgah turistlərin də qəlbini, ruhunu riqqətə gətirdi. Gələn qonaqların bəziləri bu möcüzəvi məkan haqqında əvvəldən eşitsələr də, bəziləri elə ilk infoturda bura haqqında məlumat aldılar. Ruha mənəvi dinclik qatan məkan hər kəsin yaddaşında özünə məxsus yer qazandı. Mən Pərviz Fəyyaziyəm, İrandan, Sərəyin şəhrindən gəlmişik burada Culfiya. Culfadan keçdik bu üzə Nəxçəvana. Nəxçəvanı mən 13 il bundan qabaq gəlmişdim. Bu Əshab-ı Kəhfi mən ki görürəm, nə tənha bura, Nəxçəvanın şəhri, xiyabanları, küçələri bu şəkildə dördü. Amma 13 ildən sonra mən görürəm burada böyük bir təğyirat yaranıbdır. Mən bunu büzür başa düşdüm ki, bu üç gündə Nəxçəvan tamam binaları, işlərin hamısını görübdür. İndi buradan bir yana gələ bəhrəbərdariyə yetirə, turist gələ bura. Biz də hətmən təlaş eləyəcəyik,
İranda savalangəşt təlaş eləyəcək, öz köməkliğini eləyəcək, qonaq cəmliyə gətirə bura və tabi sizdən şərməndə olmayaq. Amma bir dənə də bu əshab-ı kəhvə gəlməğimi ordində də bir şey ərz eləyim. Burada gəlməkdə, bura gərə ürəklə gələsən, əqlinə gəlsən, burada faydası ola bilməyəcək. Əql məntiq deyir, daşdır, sudur, amma ürək ayrı bir sözdir. Ona görə istəyirəm ki, tamam qonaqlar yatlar ki, gəlib, bunu mənim sözümü eşidənlər, istəyirəm ki, bura gələndə bu ürəkləri ilə gəlsinlər, əqliləri ilə gəlməsinlər. Biz sizdən, hamımızdan təşəkkür edirik, qonaq sevənsiz, qonaqlara qəşəh yetişildi, biz çox-çox razıyıq. Naxçıvanda qonaq olub, bu Nəqşi Cahanın muzeylərinə səfər etməsən, günah olar. Qeyd etmək istəyirəm ki, bugün Muxtar Respublikada 30-dan çox muzey fəaliyyət göstərir ki, bunların hər birində yurdumuzun tarixi, mədəniyyəti, görkəmli şəxsiyyətlərinin irsi qorunaraq təbliğ edilir. Heydər Əliyev muzeyi qonaqların üz tutduğu ilk muzey oldu. Qonaqlar həm ekspozisiya ilə, həm də Ulu Öndərin həyat və fəaliyyəti ilə tanış olub, fikirlərini də bizimlə bölüşdülər. Şəkillər çox gözəl, bizdə çox maraqlı idi burada və İranın ki olduğu üçün çox maraqlı idi, təşəkkür edirəm. Hər şey əladır. Burada baxdığım tarix, xalçalar, bu şəkillər çox gözəl idi. Muzey özünüz bilirsiniz, hər məmləşətin muzeyisi, o keçir onun tarixinə görə. Xalçalardan da xoşum gəldi, bu köhnə rəsimlərdən, şəkillərdən də çox xoşum gəldi ki, dünya devlətinin prezidentlərinin bu görüşlərdən çox xoşum gəldi bu mənim solumdakı şəkillər. Mən Rövşən. Məzinzadə, Pərisadır mənim yoldaşımdır. Biz dışarıdan içəri gələndə muzeyin dışarı görünüşü də gözəl idi. Orada Heydər Əliyevin gözəl şəkli vardı, heykəli var idi. İçəri keçdik. İçəridə gözəl xalçalar vardı, sənədlər vardı, qəşəng fotoqraflar vardı. Gözəl idi. Heydər Əliyevin özünün orada rəsmi vardı. Bilmirəm xalçadır yoxsa şəkildir. Maraqlı gəlirdi. Hə, onlar gözəlliyi bəyəndim. Və tüm gördüyü işlər burada, o şəkillərdə bəllidir ki, bura çox əmək verilibdir, çox gözəl bir yer olubdur. Biz qabaqca gəlməmişik, ancaq Roşan gəlib, deyir ki, 2 ilin ərzində çox-çox fərqli olubdur. Bu qabağa getmə, bu gəlişim çox gözəldir. Gəzdiyimdə Batabat mənim yaşadığım şəhərə çox yoxundu. Onun üçün çox sevdim Batabatı və bu müze çox ilginc gəldi mənə, çox gözəl idi. Elə şəhərin saxtamanları, tikilişlərin, bənaları çox-çox dayanı deyə bilərəm ki, Avrop şəhərləri ilə Avropa səviyyəsində. Avropa səviyyəsində çox-çox dəyişilib və çox gözəl, çox sevdim. Bugün Muxtar Respublikamıza səfər edən qonaqların böyük həvəslə yol aldıqları məkanlardan biri də Bayraq Muzeyidir. Xüsusən də Azərbaycanın tarixi, istiqlaliyyəti haqqında məlumat öyrənmək istəyənlər üçün muzey ən yaxşı seçimdir. Məhz buna görə də infotur iştirakçıları Bayraq Muzeyinə və meydanına xüsusi maraqla yanaşdılar. Adım Pərisa Fəttahi, Təbrizdən gəlmişəm. Naxçıvanın Baxdın şəhərin zahiri, şəhərin görüşünü çox sevdim. Saxtamanları, idarələri, həmçinin təmizlik çox gözəldir, Naxçıvan təmizliyi. Asfaltı, həm şəhərlərimizin maşın sürməkləri də çox alidir. Əgər təbiət nəzərdə olsa, Batabat. Amma xob, Ağbulaqzad hotellərdə çox qəşəhdir, riləks eləmək qədədir. Uşaqlıqda gəlmişdim, yəni tamam təsəvvürüm kollən ayrı cür idi. Uşaqlıqda 15 il qabaq gəlmişdim. Salam ərz edirəm, mən Naxçıvan millətliyəm. Mən Fərzad Mustafayıyam, Təbriznik ajentasından. Biz bir dənə info qurucu hüceyətimişik Naxçıvana. İstəyirik Naxçıvanın gözəlliklərini tanıtdıraq. Naxçıvanda olan şeylər, o abidələr, zatlar, bunları tanıtdıraq ki, yavaş-yavaş turistləri gətirək bura. Buradan da bizim info qurumuzda hamımız razıyıq, gözəl yerlər var, gözəl aktivitələr vardır burada ki, bizim həmkarlarımız söhüblər buranı və inşallah zədə edirik ki,
yavaş-yavaş başlayaq turistləri biz İrandan gətirək Naxçıvana. Buracanda yaxşı qabağa getmişik və hamımız da razıyıq Naxçıvandan. Baxın, biz 2 gün Naxçıvanda biz Heydər Əliyev muzeyi çox gözəl idi. Heydər Əliyevin gördüyü işlər, əsnadı, o mədar işləri, zətləri və işləri, rəsm şəkilləri, zətləri çox gözəl bir yer idi. Mən özüm oranı çox sevdim. Və indi gəldik biz Bayraq meydanına ki, burada çox gözəl bir yerdir. Əksəriyyətlə biz iki yerdə çox dayanmışıq. Biri Heydər Əliyev muzeyi idi, biri də Bayraq meydanı ki, çox dayanmışıq. Çünki hamı şəkil çəkir burada, hamı soruşur, tarixləri məndən soruşur, nə işləri görülübdür, bunları soruşurlar bizdən. Mən özüm 3 dəfə, 2 dəfə qabaqdan gəlmişəm Naxçıvana. Bu əvvəl dəfədir ki, biz info turu qoymuşuq və istəyirik ki, turist gətirək Naxçıvana. Hamı çox təəccüb eləyirdi, çox belə zədə edilər. Çünki deyirdilər ki, Naxçıvan qabaqcan mücrüdəyir, Naxçıvan qabaqcan çox sih bir şəhri idi. Çünki hamı əksərən gəliblər, heç olmasa bir dəfə qabaqcan Naxçıvana gəliblər, mütəha indi gəliblər. Bu dəfə ki, gəliblər, deyirlər ki, çox fərq edib, çox böyübdür və çox yaxşı bir saxtımanlar, zatlar cüzləyiblər burada, binalar tikiblər. Turizmin inkişafına təkan verən amillərdən biri də mehmanxanaların və istirahət mərkəzlərinin fəaliyyət göstərməsidir. Əlbəttə ki, sadaladığımız məkanların hansı standarta uyğun olduğu da əhəmiyyətli məsələlərdən biridir. Muxtar Respublikada bu gün 5 və 4 ulduzlu mehmanxanalar, həmçinin istirahət mərkəzləri fəaliyyət göstərir. Naxçıvanın qonaqları da elə bu ünvanlarla yaxından tanış oldular. Xüsusən Təbriz otelində olan qonaqlar otelin quruluşu, dizaynı, personalların xidmətindən böyük razılıqla söhbət açdılar. Biz salam ərz eləyəm Naxçıvan yoldaşlara. Biz İrandan gəlmişik. Ərdəbildən gələn vardı, Təbrizdən gələn vardı, Tehrandan gələn vardı. Hamısı da Turdan gəlibdi. Naxçıvanda çox qəşəng şəhər, sərsəbz şəhərdir. İnsanları çox yaxşıdır, mehribandılar, məhbətlidirlər hamısı. Yolları yaxşıdır, tərtəmiz idi, nəzafətləri çox yaxşıdır. Burada da hotelə gəldi, hotellər də çox luksuslidir. Biz bəyəndik, qəzalarını da bəyəndik, meyvələrini də bəyəndik. Salam hər kəsə, mən İsfahandan gəlmişəm. Naxçıvanla tanış olmağıma çox sevinirəm. Burada hər şey çox yaxşıdır. Otellərinizdə hər şərait var. Personallar çox gülər üzdü. Yeməklər isə çox dadlıdır. Yaxın zamanda turistləri bura gətirəcəm. İstəyirəm ki, hər kəs bu gözəlliyi görsün. Salam, mən Vida Əxlaqiyəm, Tərlanser şirkətindən Ərdəbildən. Qonaq gəlmişəm sizə. Şəhəri Naxçıvanı çox gözəl bəyəndim. Mən Naxçıvana birinci ildir gəliyəm. O şey ki, mənim nəzərimə bu şəhərdə çox maraqlı və çox gözəl idi. Əsasən bu şəhərdə zibil yoxdur, çox səliqəli, çox təmiz, çox aramışlı şəhərdir. Mən arzulaydım, ey kaş mən öz ailəmi də gətirəydim və mən əsasən bilməydim ki, Naxçıvan bu cür şəhərdir. Hotel çox ali, servis dəyərləri ali, işlətçiləri çox gözəl, yeməkləri çox dadlı, çox tamlı, çox qəşəng səliqəli. Çox bəyəndim. Və Ərdəbilə gəldikdən sonra həm özümdən qonaq gətirəcəyəm inşallah, həm hətmən ailəmi gətirəcəyəm və çox təəssüfəm ki, onlar burada yoxdular. Təşəkkür edirəm bu infonu tərtib verən işlətçilərdən, sizlərdən ki, bizim səsimizi yetirirsiniz və tamamı hotelin personellər ki, işləyirlər, hamısından təşəkkür edirəm. İnşallah həmişə müvaffaq mayiyyət olalar və eləyə bilək, biz də sizə qonaq olaq, qəşək qonaq olaq, ləyaqətli qonaq olaq və o cür şey, bu şəhərin ləyaqəti var, onu İranda tanıtdıraq. Mən Əhməd Əmin, Təbrizdən gəlmişik, qonuğuzuq Naxçıvanda. Bəd, Naxçıvana çox gəlmişik. Naxçıvanı çox sevdik. Burada da sizin qonuğunuzuq. Otelləriz, Naxçıvan şəhəri, eyləncələri. Bəd, yeni imkanlarız. Binalar yeniləşib, gözəlləşib. Hepsi sevməli. Naxçıvandan gəzintidən bir kültürümüzdə olan dilimizdən, ana dilindən, Azəri olduğumuzdan, bildiyimizdən, gördüklərimizi danışıqlar var ya, biz yaxındır, kültürlərimiz yaxındır, bir-birimizlə qonuşuruq, anlaşırıq, çox gözəl gəlir. Öz şəhrimiz kimi bilirik.
Çox gözəl otellərdən biri, Hotel Təbriz bizim Naxçıvanda olan çox gözəl otellərdən biri. O biri otellər də iyi, Duzdaq özünə görə, Grand və o biri olduğumuz otellərin hamısı, Ağbulaqda, o birisilər hamısı gözəl. 2013-cü ildən etibarən Şahbuz rayonunun Ağbulaq kəndində fəaliyyət göstərən istirahət mərkəzi də öz qonaqlarını qarşıladı. Qeyd etmək istəyirəm ki, qonaqların Ağbulaqla tanışlığı axşam saatlarına təsadüf etdi. Lakin nə saatın gec olması, nə də havanın qaralması qonaqların səfərinə mane ola bilmədi. Əksinə, turistlər Ağbulaqda daha xoş, daha əyləncəli vaxt keçirdilər. Ağbulaq istirahət mərkəzi ilə və kəndlə tanış olan qonaqların heyranlığı da kameralarımızdan yayınmadı. Adım Mehzat Mustafa idi, İran'dan gelmişim, Təbriz şehrinden. Orada bir ajansımız var, turizm ajantamız vardı. Burada bir seri potansiyeller vardı ki, Söyüdükçü ve Qolderlə Azerbaycan'da ve Naxçıvan şehri de bizim elə Qolderlə elə qardaş şehrimizdi de. Geldik buraya ki, yavaş yavaş buranı da yola salaq, yola əlbəttə salınıb gözəl yerler var, çox gözəl yerler vardı. Ama üstünde gəlib bizə də işləyək. Biz onu boynumuzda siniyə çatdıq ki, və qovdurlar, Naxçıvanı da yola salaq. Nəcə o bir məmləkətdə işləyir, nə öz şəhrimiz nəyə işləməsin. İndi gəlmişik ora, əvvəl gün sağ olsunlar Naxçı Cəhin Holdingi ki, bu imkanatı, bu xədəmatı həm yaradıblar, həm bizə bu xədəmatı verirlər ki, biz də İrəndə partner olaraq, partner ajenda olaraq oradan bura qonaq, oradan bura turist gətirək. Yaxşı olubdur, əvvəl gün bizi 90 dənə indi qonağımız var, info turu olaraq ki, Naxçıvanı tanıtmaq üçün Naxçıvanda nə gözəllikləri vardı ki, çox adamlar tanımır. İnşallah o biri infolarımızda, o biri basamaqlarımızda da İrandan sonra da ayrı məmləkətlərdən gətirəcək. Bizim işimiz incoming eləməkdir. Yəni bir dənə məmləkətdən ayrı məmləkətə turist aparmaqdır. Uçsuz bucaqsız, masmavi səma, səmanın ən yaxın sirdaşı olan pambıq buludlar. Bir də ki, bu gözəlliyi tamamlayan müasirlik və qədimlik. Yurdumuzun qonaqları da elə ən çox bu əvəzsiz mənzərədən zövq aldılar. İnfotur iştirakçıları səfər etdikləri hər məkana böyük diqqətlə yanaşıb, Naxçıvan haqqında geniş məlumat əldə etdilər. Salam edirəm, əziz Naxçıvanlılara. Biz çox sevindik ki, bizi dəvət elədilər şəhərlərinə və əlbəttə mən turizm işindəyəm. 20 ildir Naxçıvana misafir gətirmişəm, yollamışam, daimən işləmişəm burada Duzdağ ilə, Təbriz oteli ilə. Bəli, bu dəvət ki, ajansları eləmişsiniz, çox ağır idi, gəldik Naxçıvana. Yenə əvvəldən yenə bir bura görə bir potensial işlər görək ki, müsafir günə gətirə bilək. Dünən ki, getdik, biz apacız o Batubat idi fikrim, oranı çox ağlı gördüm. Bizlərə imkanatısı orada çox aldasız, müsafirə görə orada o alaçıqdı, çaydı, zaten ola çox söyledim, gəldi. Yəni, çox ağlı bir məhvil yaratmışız müsafirlərimizə. Çox ağır olub. Oranı mən çox-çox söyledim, Naxçıvanı. Fərin Mustafapur mənim adımdır. Urumiya şəhərindən gəlirəm, İrandan. Naxçıvanı heç buzur fikirləşmirdim, heç buzur bir fikrim yox idi, vəli çox gözəl gördüm, insanların da çox səmimi və mehriban. Və şəhri deyirəm, bilən tarixi bir yer var idi, qəşəng təbiətini çox bəyəndim, dün Bataban tərəfinə, Ağbulaq tərəfinə getdik, çox gözəl idi. Və qəşəng şəhri idi, hər nə mükəmməl. Hələ ki, içəriyə getməmişəm, vəli yeşiyindən qadınlara ərziş qayıl olmaq bir qədim zamanlarda mənə çox ərzişli gəldi və bir nəfər yoldaşına xatir də düzətməsi olsa biləxərə qadınlara verən bu dəyər və ərziş mənə də çox yaşaq gəldi, gözəl gəldi. Salam, biz İsfahandan gəlmişik. İlk dəfədir sizin şəhərinizdə oluruq. Bir sözlə, bu şəhər möhtəşəmdir. Tarixi abidələriniz, muzeyləriniz çox gözəldir. Dünəndən başlamışıq Naxçıvanı tanımağa. Çox sevdim bu şəhəri. Ən çox sevdiyim yer isə Heydər Əliyev muzeyi oldu. Muzeydəki eksponatlardan görünür ki, siz Heydər Əliyevi necə çox sevirsiniz. Bizim Heydər Əliyev haqqında əvvəldən məlumatımız var. Amma muzeydəki fotolar vasitəsilə daha yaxşı tanıdıq. Heyran olduq muzeyə. Salamlar, mən Peyman Əslani, Parsabad şəhərindən, İranın Parsabad şəhərindənəm. Bu Naxçıvan turuna gəlmişik.
Bu neçə gündə də Naxçıvanda yaxşı qarşılayıblar bizi, çox minnətdarıq. İnsafən Naxçıvan şəhəri çox-çox nəzimli şəhər gördük. Otelləri çox gözəl otel idi. Təbriz oteli çox-çox yuxarı səviyyədə idi. Bir yandan da şəhər özü çox gözəl, gölməli yerləri, Batabat, dərya səsi, yaylaq məntəqəsi getdik, çıxdıq üstündə çox gözəl yer idi. Üstə-üstə turizm üçün çox yaxşı şəhərdir. İnşallah ki, biz də öz ajantı ki, turizm işində fəaliyyət göstəririk. İnşallah səyləyəcək bundan belə çoxlu qonaqlar İrandan bura gətirək, burada ləzzət aparsınlar, istirahat eləsinlər. İnşallah ki, yaxşı-yaxşı günlər olsun qabaqda. Hotellər çox yaxşı idi, işləyənləri yaxşı idi, hotellər özlərinin imkanatları da çox yaxşı idi. Üstə-üstə deyəndə hər nə yaxşı idi, çox yaxşı səviyyədə idi. Mən Salih Şahi, Parsabat şəhərindən Naxçıvana qonaq gəldik. Burada bizi çox gözəl qarşıladılar. Təbriz otelində sakin olduq. 2 gün idi orada idik. Hər şey əladır. Naxçıvanda görməli yer, gəzməli yer, çox gözəl yerlər vardı ki, lazımdır gələk görək. Biz ilk dəfə idi gəlmişdik. Çox gözəl hisslər oyandı. Biz inşallah şəhrimizə qayıdaq. Orada təbliğ aparacağıq, reklamlar aparacağıq ki, sizin şəhrinizə 100% qonaq göndərə bilək. Biz Türkiyə, Azərbaycan, Bakı şəhərində hotelləri getmişik, görmüşük. Haradasa deyirəm, Azərbaycan hotellərindən buranın 3 ulduzu, oranın 3 ulduzundan 4 ulduzuna rəqabət edə bilir. Buranın o Təbriz otelinə biz getdik, 5 ulduzdur. İnsafən çox gözəl. Bütün şəraitlər var idi. Son zamanlarda Naxçıvanda turizm sektorunun inkişafına dair həyata keçirilən işlərdən biri də Saat Meydanı kompleksinin istifadəyə verilməsidir. Nəqşicahanı yaxından tanımaq istəyən qonaqlar da elə bu məkanla tanış oldular. Saat Meydanının istər oteli, istər mətbəxləri, istərsə də dizaynı turistləri özünə valeh etdi. Mən Ərdəbildən İrandan gəliyəm, Urvarid pərvazdan. Çox gözəl otel idi, ali otaqları çox gözəl. Hər şey əla, müsafir bura yollamağa hər şey əla. Buranın fəzası, çöl görüntüsü zadır orada. Mən Moğlazadiyəm, Hüseyin Əli. Ərdəbildən gəlmişim. Alın bu məcmuədəki varıq, çox binəzir bir məcmuədir. Mən belə bir otel görməmişdim. Yəni, məsahəti çoxdur. Fəzayı bazı çox var idi, otaqları şişdi, təmizdi, restoranları yaxçıdı biz görmüşük. Yeməkləriniz də qəşəkdir, müsafiri cəzb elərdi. Naxçıvanı mən sakit bir yer görmüşəm, məsələn, yaxçıdı gətirəsən istirahətə. Qəşək yerdir, müsafir turu cəmliyəsən, gətirəsən, amma burada istirahət eləməyə. Bir sərüsəda yerdir, xəlvət bir yerdir, qəşək bir yerdir. İnfoturun daxilində jurnalist heyəti də təmsil olunurdu. Burada əsas məqsəd isə Naxçıvanla bağlı video materialların hazırlanması idi. İranlı jurnalist Əmir Kərimzadə Şərifi Naxçıvana olan heyranlığını, təəccübünü gizlədə bilmədi. O qeyd edir ki, bu səfərdən əvvəl Naxçıvanla bağlı fikirləri ayrı idi. Hətta deyə bilərik ki, Əmir Kərimzadə bura tərəddüdlə gəlib. Lakin gördüyü mənzərələr, qarşılaşdığı məkanlar onun fikirlərini tamamilə dəyişib və nəticədə İranlı jurnalist yurdumuzun vurğunu olub. Mən də Əmir Kərimzadə Şərifi İranın Azərbaycan şərqisindən Ajansı Xəbər Təhliliyə Nəsrdən siyahət üçün gəlmişəm Naxçıvana, bu gözəl şəhərə ki, deməli olar ki, doğrudan elə Naxçıvan, Naxçıcahan deyiblə çox gözəl ad, çox gözəl yaraşıqdır. Bu iki gün ki, biz burada qonaqıdıq, Naxçıvanı mən bir şəhər gördüm ki, tarixi, kültürün çox yaxşı, gözəl halətdə hifz eləyibdir. Və səhəyi var ki, modernitə ilə, yəni texnoloji ilə sünnəti təlfiq eləməqla, birləşdirməqla gözəllikların daha çox asın. O cürə ki, mən Naxçıvandan eşitmişdim, onu görmədim burada. Mən Naxçıvandan çox yaxşı bir sifətlər eşitməmişdim. Vəli gəldiyim qədər bunlar hamısı iptal oldular və gördüm ki, Naxçıvan çox gözəl bir şəhərə təbdil olub və bu iki Azərbaycanın bir parçasıdır, vaqən uzur, çox gözəlliyi var. Bu neçə gündə ki, burada qonaqdıq, çox mərdumi milləti, çox mehman nəvaz, qonaq sevən və çoxlu məhəbbətlər gördük. Onun kənarında
Mən xiyabanları çox nəzərimi cəlb elədi. Xiyabanların geniş olması, böyük olması çox gözəl. Və bu iki saxtmanlarınızı taza-taza başlasız reform edirsiniz, təğir verirsiniz, o gözəlləndirir. Və bu, fikir edirəm, çox az zamandan sonra Naxçıvanı bir daha gözəl şəhərə təbdil edəcək. Bizim mediamız bir internet mediasıdır. nasrnews.ir IR-ı İranın IR-ı və o əsasda burada tamam izleyenler görə bilərlər. Həm internetdə, həm Instagramda, hala bizim Telegramda çox tərəf aldı, Telegramda və daha o birisi media, sosial medialarda, az cümlə Facebook, Twitter, bunların hepsində olacaq. Həm film videoları olacaq, həm də resimlər. Nəhayətən bu üçündən sonraki İrana getdik, bu montaj olacaq. Montaj olandan sonra üstünə gözəl Azəri ahəngilər, musiqilər qoyulacaq, ondan sonra görülə bilərsiniz. Naxçıvanda müalicə turizminin sütun daşlarından biri olan Duzdaq Fizioterapiya Mərkəzi ilə də turistlər tanış oldular. Mərkəzin quruluşu, özünə məxsus ətri hər kəsi vali etdi. Mən Məmməd Əli, Mazandarandan gəlmişəm, tur rəhbəriyəm. İnfoturda iştirak etmək mənim üçün çox xoş oldu. Fikirləşirəm ki, tez zamanda Mazandarandakı turistləri bu şəhərə gətirəcəyəm. Naxçıvan çox təmiz, müasir bir şəhərdir. Biz gəzəndə, insanlarla tanış olanda görürük ki, siz çox mehribansınız. Bura isə tam ayrı bir diyardır. Mən əvvəl də Naxçıvanda olmuşam, lakin bu qədər gəzmək imkanım olmayıb. Çox şadam ki, infotur vasitəsilə şəhəri daha yaxından tanıya bildim. Duzdaq isə heyrətamiz bir yerdir. Buranın fərqli bir iyi var. Mütləq Naxçıvan haqqında daha çox öyrənəcəm. Naxçıvan çox gözəl bir şəhərdir. Buranı tanımaq mənə çox xoş oldu. Mən bilmirdim ki, sizin bu qədər möcüzəvi bir məkanınız var. Duzdaq haqqında əvvəllər eşitsəm də, burayla tanış olmamışdım. Burada olan vaxt gördüm ki, Duzdağın qonaqları çoxdur və hər kəs mənim kimi heyranlıqla izləyir. Burada yaradılan şərait də çox yüksək səviyyədədir. İnsanlar dərmansız, iynəsiz müalicə alırlar. Bu isə əsl möcüzədir. Qonaqlar üçün Duzdaq otelində xüsusi qala gecəsi də təşkil olunmuşdu ki, bu gecədə milli musiqilərimiz, rəqslərimiz təqdim edildi. Biz infoturu etməkdə məqsədimiz ondan ibarət ki, siz Naxçıvanı necə bir gözəl şəhər, necə bir inkişaf etmiş şəhərlərdən biri olduğunu görəsiniz. Vallahi adam gəlir, qəlbi atılır, ürəyi atılır. Bilmirəm ki, nə cür deyim, nə deyim. Mən çox təşəkkür edirəm bu info bərnaməsini burada qoyublar. Çox gözəldir, Azərbaycanın gözəl yerləri var. Məxsən Naxçıvan, mən o seridə gələndə getdik Ərəncə qələsinə. Çox görməli, ab havası, vətənimiz, hotelləri, qəcaları, yeməkləri, içməkləri çox gözəldir. Mən inşallah arzulayıram ki, bura açıla, yola düşə, rövnəqə düşə, turist gedə, turist gələ. Bir başqa bir yer ola, bir gözəl bir yer ola. Adam vaqan, mən təribən üçüncü səfərimdə gəlirəm bura. Çox bəyənirəm. Allah rızası, şəhrin özü mühiti. Mən yollara baxıram, zibil yox, aşqal yox, çox basəfə, ağaçlar o cür bir bəbir dana-dana yetişiblər. Əslən, çox zəhmət çəkiblər. Mən Əli Beqzadəyəm.
tur rəhbərin, ulduzu tur rəhbəriyəm. Bu 4-cü ildir gəlirəm bura info turuna. Çox xoşalam, çox sevindim. Gəlmişəm Naxçıvana. Ajanslarla həmkarlarımızı görüşürük, bax, həm bərabər gəlmişik ki, Naxçıvanı tanıtdıraq. İnsanlarımıza, müsafirlərimizə Naxçıvanı tanıtdıraq ki, Naxçıvan nə cür gözəl yerdir, nə qəşəng cazibələri vardır, nə qəşəng yerlərimiz vardır ki, gəlsinlər bura Naxçıvanı görsünlər. Da İrana da yoxumdur, yarım saat fasilələri varmızdır ki, gəlsinlər hətmən İranda, gəlsinlər bura dolanmağa, gəzməyə. Çox gözəl yerdir, mətbəxləri, çox gözəli, çox yeməli idi. Bəd, çabarları, balıqları, hamısı çox toxladı, hamısı çox yeməli idi. Qəşək, duzaqda qəşək oteldə. Bəli, əziz tamaşaçılarımız, biz Naxçıvanda turizm verilişinin bir sayının daha sonuna çatdıq. Bacardığımız qədər sizlərə yurdumuzdan, gözəlliklərdən bəhs etdik. Hər zaman biz söylüyürdük ki, boş vaxtınızı Naxçıvanda keçirin. Keçirin ki, bu saysız gözəllikləri, möcüzəvi məkanları siz də görün. Lakin bu dəfə biz yox, elə qonaqlarımız təəccüblü simaları, heyran baxışları və ürək dolusu sözləri ilə gözəlliklərimizi sizə çatdırdılar.